kent sakini qadağan olunmuş ərazidən minaya düşüb. Ani diqqətsizlik ucubatından bir ayağını itirən yaralı, əslində həmin ərazidə minaların olmasından xəbərdar olduğunu deyib. Onun nəyə görə həmin əraziyə girməsi və hadisənin təfərrüatları bölgə müxbirimiz Ülvi Tilmansoyun sürətində. Tovuzun Ermənistanlı sərhəddə yerləşən Əsri Çırdaxan kəndində minə partlaması nəticəsində ayağını itirən Bayram Süleymanov hazırda Tovuzdakı mərkəzi xəstəxanadadır və o artıq reanimasiya şöbəsindən çıxarılaraq palataya köçürülüb. Yaralı 59 yaşlı Bayram Süleymanov mal qarasını keçirmək üçün təmas xəttinə yaxın zonaya getdiyini deyir. Orada minanın basdırılması barədə nişanlar olsa da, havanın duman çiskinli olması səbəbindən nişanları görməyib və minalanmış sahəyə girib. Banak derirdim, yolun elə bil ki, bu ortasında gedirdim, bu qırağına çıxarken bir inaya düştü. Ben bir iki çöbürden qabaq belirdim, mal çıxartmışım, indi bir il yok. Onların komandir rotası var idi, o yetti. Özünüzü nəzər hissedirsin? Pis söylə. Mina partlayandan sonra sağ ayağı parçalanan Bayram Süleymanov çətinliklə sürünərək hərbiçiləri köməyə çağırıb və onu xeyli qan itkisi ilə xəstəxanaya çatdırıblar. Hal-hazırda xəstəyə əməliyyat olunub, durumu orta ağırlıqdadır, yaxın günlərdə yəqin ki, evlərinə yola salınacaq. Əsri Çırdaxın kəndi qoşunların təmas xəttinə yaxın ərazidə yerləşir və bu sahələr minalanıb. Buranın yaşayış məntəqəsinə yaxın olması isə ehtiyatsızlıq edən sakinlər üçün faciəyə çevrilir.